aşık olub tərk-i vətən olanın əzəl başdan pür kəmalı gərəkdir. Oturub durmaqda ədəbin bilə mərifət elmindən dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə nəfsin yandıra, el içində pak otura, pak dura, dalısınca xoş sədalı gərəkdir. Danışdığı sözün qiymətin bilə, kəlməsində ləli gövhər süzülə, məcazi danışa, məcazi gülə, tamam sözü müəmmalı gərəkdir. Arif olan, eyham ilə söz qana, naməhrəmdən şər meyləyə utana, saat kimi meyli haqqa dolana, doğru qəlbi, doğru yolu gərəkdir. Ələsgər haq sözün isbatın verə, əməlin mələklər yazı dəftərə, hər yanı istəsə baxanda görə, təriqətdə bu sevdalı gərəkdir. Təriqətdə bu sevdalı gərəkdir. Hikmət Bağçasında xoş gördük sizləri, hörmətli tamaşaçılar. Bugünkü Hikmət Bağçamızın bağbanı Dədə Aşıq Ələsgərdir. Və Ustad Aşıq Ələsgər haqqında bugünkü söhbət açacağımız müsahibimiz olacaq insan, hörmətli ilahiyyatçı Hacı Seyid Həsən Hüseynidir. Xoş gəlmişsiniz Hacı. Hacı, Dədə Aşıq Ələsgər yaradıcılığında bir çox nüanslara toxunmuşdur. Bir çox təriqətdən olan yollardan söhbət açmışdır. Amma yaradıcılığının ələs aləmində sözü daha çox yer tutur. Aşıq Ələsgər ələs aləmi deyərkən neyi nəzərdə tutur? Bildiyimiz kimi 18 min aləm var. Ələs aləmi bunlardan hansılardır? Bismillahirrahmanirrahim. Çox təşəkkür edirəm dəvətinizə görə. Bildiyiniz kimi bu il, yəni 2021-ci il Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan hörmətli cənab İlham Əliyev sərəncam imzalayıb, Şeyx Nizami Gəncəvinin 880 illiyi və Dədə Ələsgərin 200 illiyi bu ölkəmizdə, respublikamızda müxtəlif səviyyəli tədbirlər keçirilir və müxtəlif səpkili məclislər qurulur və bu məclislərdə həm Şeyx Nizami Gəncəvidən, həm də Dədə Ələsgərdən mütəxəssislər dəvət olunur verilişlərə, tədbirlərə və onlar da bildiklərindən insanlara çatdırırlar və hər iki şəxsiyyətin hansı ucalıqda olduğunu göstərirlər. Amma bugün Dədə Ələsgər haqqında olan bu verilişdə biz əsasən Aşıq Ələsgər yaradıcılığında Aşıq Ələsgərin yəni istinad etdiyi dini terminlər mi, motivlər mi deyək, bunlardan biri də ələs barədə də sual verdiniz. Amma ilkindən biraz qabağa gedib istəyirəm deyəm ki, Aşıq Ələsgər 1821-ci ildə mart ayının 21-də Göyçə mahalının Akçısə kəndində Alməmək kişinin evində dünyaya gəlib. 1926-cı ildə 105 yaşında da öz doğma kəndində vəfat edib, 105 il ömür sürübdü. Demək olar ki, yaradıcılığı çox zəngindir və bu yaradıcılığında da Dədə Ələsgər əsasən Həzrəti Peyğəmbərimizin son vida həccində buyurduğu hədisi səqələyinə söykənib. Yəni, Quran və Əhl-i Beyt. Bu barədə istəmirəm çox danışam, istəyirəm. Bunu deyəm ki, ələs kəlməsi ələstudu, ələstu, yəni deyiləmmi. Bu, Qur'an-ı Kerimdə bir ayədir, Ərəf Suresinin 172-ci ayəsidir. Amma mən mütaliə elədiyim klassik ədəbiyyatda və aşıq ədəbiyyatında ən çox bu motivdən, yəni bu kəlmədən istifadə edən Dədə Ələsgər olub. Ələstudan bəli dedim, nə xoş iqbaldı yüküm, beş gözəlin aşıqiyən vəsvi kəmaldı yüküm. Mətahım mətah oluncam, bazarım bazar olsun, nə alınmır, nə satılmır, xeyli zavaldı üçün. İndi görək, bu ələst aləmində danışır, bu birinci misrada Quran-ı Kerimin ələstu bi rabbikum, ayə mən sizin Rəbbiniz deyiləmmi, qalu, dedilər, bəla, bəli, şəhidna, biz şəhadət veririk.
Dədə Ələsgər bunu divanisində gətiribsə, başqa bir şeirdə bütöv verib bunu, bir qoşmasında deyir, Ələstü bi Rabbikum qalı bəladan mərdim mövlasına nökər olmuşam. Sürtmüşəm üzümü xaki payına, elmi tapıb sinə dəftər olmuşam. İndi baxın, divanidə deyir ki, Ələstudan bəli dedim, nə xoş iqbaldı üçün, beş gözəlin aşiqiyən vəsvi kamaldı üçün, bu beş gözəl kimdir? O beş pənzitənə alı əbadı ki, əba altında Həzrəti Peyğəmbərimizdir, Həzrəti Əl əleyhissalamdır, xanım Fatmiyyə Zəhra salamullah əleyhadır və İmam Həsən Müstəvə əleyhissalam və Seyyid-i Şühədə Həzrəti İmam Hüseyin əleyhissalamdır. Bu beş kimsənədir. Burada deyir ki, gətirir insanları elmə ki, Quranın ilk ayəsi də iqra, oxu. Bu cəhətdən bu bənddə bütöv verir. Ələstü bi Rabbikum qalı bəladan. Mərdim mövlasına nökər olmuşam. Şah-ı Mərdan bilirik Həzrət Əlidir. Şiiri yazılan Həzrət Əlidir. Yaxşı. Yəni, mərdlərin şahı olan Həzrət Əliyə bəli demişəm. Niyə? Çünki Həzrət Əl əleyhissalam elmin qapısıdır. Başqa bir şeirində pənzi tənə alı əbanı orada vəsf edir, deyir, İbtida ustaddan dərsim almışam. Ələst aləmində demişəm bəli. Həqiqətdən iki gözəl sevmişəm, birisi Məhəmməd, birisi Əli. Əlidən dərs aldım, eylədim əzbər, ərşin sütunudur yerlərə ləngər, Fatimə-i Zəhra Şafi-i Məşər, onu seçdim gözəllərin gözəli. Bunun hər misrasının altında bir kitab sözü yatır. Bunu mən duram, bunun hər misrasını burada şərh eləyəm, buna bir veriliş kifayət eləməyəcək. Amma istəyirəm bunu deyəm. İndi görürsən gəlirlər, ibtida ustadın əvəzinə gəlir ki, İbtida əlifdən dərsim almışam. Heç zaman Dədə Ələsgər bu sözü deməz. İbtida ustaddan dərsim almışam. Ustadlar ustadı həqtalı özüdür. Füzuli deyir ki, ey xuda, məni sən eylədin icad. Kəmal almağa da sən ver istedad. Ya özün hər işdə ustad ol mənə, ya da ki, yol göstər, tapın bir ustad. Bəs Aşıq Ələsgər deyir ki, Firdovsi, Hafiz, Nəsimi, onlar yazan kəlamlar da məndədir. Mən də onların getdiyi yolu gedirəm. Onlar qəzəliyyat üstündə sözlərin çatdılar, məsnəvi üstündə sözlərin çatdılarsa, mən qoşma üstündə, cərali üstündə, divani üstündə sözümü çatdıracam. Yaxşı, bu nöqtəyi nəzərdən də Dədə Ələsgərin burada dediyi ki, o ibtida ustaddan dərsim almışam daha gözəldir. Çünki Ələst aləmində ustad Allah olub ona. Ələst aləmində demişəm bəli. Yəni, o aləmdədir. Ondan sonra gəlir, elmin, şəhərin və qapısını bizə tanıtdırır. Həqiqətdən iki gözəl sevmişəm. Birisi Muhammed, birisi Əli. Ənə hikmətundar, Əliyün bəbuha. Mən hikmətin eviyəm, Əli onun qapısıdır. Mən elmin şəhəriyəm, Əli onun qapısıdır. Elm öyrənən qapıya gəlsin. İkinci bənddə deyir ha ki, yəni şəkkin olmasın. Əlidən dərs aldım, eylədim əzbər. İnsan hansı mərhələyə girib yetişə bilər ki, birbaş Həzrət Əli əleyhissalamdan dərs alsın? Bu nə məqamdır? Çünki necə klassik ədəbiyyatda bütün söz deyənlər Nizami Gəncəviyə boşdurursa, aşıq ədəbiyyatında da Dədə Ələsgərdən sonra və Dədə Ələsgərdən qabaq gələn bütün başda Miskin Abdal Qurbani olmaqla hamısı Şah İsmail Xətaya minnətdar olmalıdırlar. Çünki Azərbaycanın görkəmli dövlət xadimi olan, Əhl-i Beyt aşıqı olan, qılınc və məntiq meydanının müzəffəri sayılan Könüllər Sultanı Şah İsmail Xətayi Ozan aşıq sənətinin dərin bilicisi olmaqla bərabər, həm də Ozan aşıq sənətinin ictimaiyyətdə geniş inkişaf eləməyinə şərait yaratdı. Və dedi, bir gün ələ almaz oldum mən sazım, ərşə dirək-dirək çıxar avazım. Dörd şey vardı, bir qarındaşa lazım, bir elm, bir kəlam, bir nəfəs, bir saz. Elm şəriyyətdə lazımdır. Bir elm, kəlam təriqətdə lazımdır. Kəlam yəni hikmətli söz. Nəfəs mərifətdə lazımdır, saz həqiqətdə lazımdır, saz həqiqətin ekvivalentidir. İndi gör Şah İsmail Xətai, cərailların birində bilir ki, mənim bir şair dostum var da, Allah salamat edin, deyir, mən qəzəli oxuyanda görürəm, qarşıdakı narahat olur. Amma onu bir adam muğam üstündə oxuyanda dururlar, deyirlər, Allah bunu yazana da kömək olsun, ifa eləyənə də. İndi baxın, Bir cərailini mən desəm adi bir şey kimi başaracaq. Amma bir aşıq onu saz havası üstündə insanlara çatdıranda aqil gəl bəri gir könülə nəzər elə, görür göz eşidir qulaq söylər dilə nəzər elə. Başdır gövdəni götürən, ayaq mənzilə yetirən, dürlü məsləhət bitirən iki ələ nəzər elə. Sufi isən alıb satma, halalına haram qatma,
Yolun əyrisinə getmə, düzgün yola nəzər elə. İki əlin qızıl qanda çox günahlar vardı məndə. Ya ilahi kərəm səndə, düşgün qula nəzər elə. Xətayı deyir ya qəni, verən mövla alır canı. Əvvəl kəndi kəndin tanı, sonra elə nəzər elə. Ona görə Aşıq Ələsgər deyir ki, təriqətdə bu sevdalı gərəkdir. Yəni, bu cəhətdən Ələs kəlməsini ən çox işlədən Dədə Ələsgər olub. Amma Dədə Ələsgərdən başqa Aşıq Şəmşirdə də var. Ələsudan bəli dedim, Qadir-i Sübhanə mən qanı oldum nübuvvətə, yola mən ərkanə mən, aləmləri xəlq eyləyən dost bilmişəm Allah'ı, sidqi dillə sığınmışam Qadir-i Sübhanə mən. Qurbani də var. Aşıq Xəstə Qasımda var, Abbas Tufarqanında var. Mən istəmirəm bunları çox gedəm. Ələs aləminin bir adı da zərr aləmidir. Bu zərr aləmin mərsiyə ədəbiyyatının tacı Hacı Əbülhəsən Raci böyündə elə yerinə düşür matəm ayıdır İmam Hüseyin Ağaya canımız qurban. Raci bir mərsiyəsində Həzrəti Zeynəb Salamullah Əleyhiyyə belə müraciət edir. Deyir, belə əhd eyləmişəm ey bacı cananım ilə, Ərsəyi Kərbibəlada boyanam qanım ilə. Niyə? Çünki bu cami əcəldə şəkəri şəhdim var. Bu səbəbdən susuz ölməkliyə çox cəhdim var. Aləmi zərrədə canan ilə bir əhdim var. Varam öz eylədiyim əhd ilə peymanım ilə. Yəni, aləmi zərrədə İmam Hüseyin ağa necə ləbbeyk demişdi? Dədə Ələsgər də deyir ki, Ələsudan bəli dedim. Nə xoş iqbaldı hüküm, yaxud Ələsdədən bəli deyən Sübhanə baş indirir, Məhəmmədə tabi olan Qurana baş indirir, özü birdir, adı minbir, vəhdəh ola, la şərik, əhli mümin görə bilməz, pünhana baş indirir. Yəni, bu barədə geniş danışmaq olar, amma istəmirəm ki, çox da vaxt aparaq bu barədə. Yəni, Ələsd aləmi, ruhlar o aləmdir ki, Allah talı orada bütün insanlardan təkliyinə şəhadət alır və Dədə Ələsgər də öz yaradıcılığında bu Ələs kəlməsindən demək olar ki, həm divanilərində, həm qoşmalarında geniş bəhrələnibdir və istifadə edibdir və aşıq ədəbiyyatından zirvəsi hesab olunan Dədə Ələsgərdən çox heç bir aşıq bu, yəni Ələs kəlməsini işlətməyib. Yəni, mən bir həvəskar tədqiqatçıyam, yəni mən aşıq Ələsgər tədqiqatçısı deyiləm ki, durum deyim. Yəni, mən bütöv aşıq Ələsgərin yaradıcılığını oxumuşam, 8-10 yerdə Ələs kəlməsini gətirib, mən onların hər birini ayrı-ayrıqda deyə bilərəm, amma istəmirəm ki, çox vaxtımız gitsin. Elə bilirəm ki, bu suala bura qədər kifayət eləyər. Allah razı olsun. Allah sizə can sağlığı versin. Mənim ikinci sualım nədən ibarət olacaq? Siz Aşıq Ələsgərin yaradıcılığının əsas təməl nöqtəsini Şah İsmayıl Xətainin yaradıcılığından bəhrələndiyini qeyd elədiniz. Bəs Dədə Ələsgərin yaradıcılığının ana xətti nədən ibarətdir? Çünki Şah İsmayıl Xətainin ana xətti Əhl-i Beytə aşiqlik, Həzrət Əliyə aşiqliyi göstərir, məhəbbətini göstərir yaradıcılığında. Bəs Dədə Ələsgərin? Baxın, mən Həzrət Əli Əleyhisselamı Füzulinin simasında yəni, tanıdım. Mövlana Məhəmməd Füzulinin simasında tanıdım. Və dedi ki, əzbər olmuşdur dilimdə şanlı namın ya Əli, mən kiməm aləmdə bir kəmtər qulamın ya Əli. Yəni, Füzuli əzəmətdə bir insan ki, özün Həzrət Əli'nin qapısında kəmtər bir qul hesab edəndə, mən Şah İsmayıl Xətai yaradıcılığına baş vuranda 87-ci illərdən baxdım, gördüm ki, Şah İsmayıl Xətai yaradıcılığının ana xəttin Əhl-i Beytə, məxsusən Həzrət Əliyə sevgi, məhəbbət təşkil edir. Mənəm bir tən, vəli canım Əlidir. Damarımda axan qanım Əlidir. Mənə bu dəftəri divan gərəkməz. Mənim dəftərlə divanım Əlidir. Mənəm bir qətrəsi onun yanında. Mənim dəryayı ümmanım Əlidir. Mənəm Yəqub-ı sərgəşdə cəhanda. Mənim Yusif-i kənanım Əlidir. Bu söz Əli sözüdür. Ey Xətai, mənim bu sözdə ustadım Əlidir. Dədə Ələsgər də belədir. Oxuram innə fətəhna, mətləb allam yuxuda. Şah-ı Mərdan nökəriyəm, dərsimi pünhan verir. Yəni, o dərsi ki, Həzrət Əli mənə verir, onu başqasına vermir. Və gəldi, yazdı, sidqinə tutmuşam, çağırıram səni Xeybərin qalasını alan ya Əli. Hər kim ayırırsa yarı yarından elə tacı taxtın talan ya Əli. Söhbət hansısa üzr istəyirəm, məcazi məhəbbətdən getmir ki, kimsə nə vasitə iləsə oğlanı qızdan ayrı qız olan, yox. Qədir xumda ki, Peyğəmbər buyurdu, mən kuntu mövlahu fahazı, əliyüm mövlahu, mən hər kəsin rəhbəri və ağasıyamsa, bu Əli də onun rəhbəri ağasıdır, Dədə Ələsgər ora işarə edir.
yarı yardan ayıran, yani peygamberi elden ve elini peygamberden ayıran. Dikkat edersen, silginle tutmuşam, çağırıram seni Xeybərin qalasın alan yeri. Her kim ayırsa yarı yarından elə tacı taxtın dalan yeri. Çünkü Nizat bunlardadır. O Mövlana'nın bir sözü var, deyir, əgər varsa ağlınız, təyin edin düz yolu. Ondan sonra silginle gediniz dümdüz yolu. Bugün biz namaz qılırıq. İhdina sıratal müstəqim. Allah bizi doğru yola hidayet elə. Doğru yol nədir? Üç dənə yol qoyub Allah təala orada. Sıratəl-ləzînən əmtə aleyhim. Allah bizi mənəvi nimet verdiyin şəxslərin yoluna yönelt. Fizuli bunu bildi. Bir yolda sabit et qədəmi, eytibarimi, kim rəhbəri şəriyyət ola müqtədamənə. O yolçu Həzrəti Peyğəmbər şəriyyətin banisidir. O yolda mənim qədəmlərimi sabit elə. Gəldi dedi, ondan da sonra tövbə qıldıq ömrümüzdə bir kəsi mət etməyək. Bir əli, bir də onun övladı paçından savay. Sıratəl-ləzînən əmtə aleyhim. Allah bizi mənəvi nimət verdiyin şəxslərin yoluna yönət. Qayr-ül-məqdubi aleyhim. Allah bizi qəzəbə düşər olanların yoluna yönətmə. Vələd-dallin. Allah bizi o zalimlərdən də qərar vermə ki, bu qəzəbə düşər olanlar da onların ardından gedir. Bir dənə yol düzdür. O da Əhl-i Beyt yoludur. Ona görə Dədə Əsgər deyir ki, aslan olub Miraç yolunda yatan, Əbu Cəhlin başın havaya atan, xurma lifəsi ilə barmağın satan, ağ devi zindana salan ya Əli. Üçüncü bəddə gəlir deyir ki, Ələsgərə nişan verən almanı. Hansı almaydı bu? Dədə Ələsgər, bunun Dədə Ələsgər ocağının nümayəndəsi, yəni Aşıq Ələsgərin nəvəsi İslam Ələsgəri rəhmətli Haqq Aşıq Ələsgər kitabında yazır ki, Aşıq Ələsgər yuxuda görür ki, Həzrət Əli Aleyhisselam gəlir, buna bir dənə alma verir. Və bu almanı verəndən sonra Aşıq Ələsgər 3 gün yuxuda qalır. 3 gündən sonra ayılır, deyir, şəhərin şöyləsindən buldum, bələndim, gözümə xoş gəldi halı qabaqda. Pir mənə göstərdi şah məqamını. Gördüm cəmdə hər cəlalı qabaqda. Pir kim? Yəni Həzrət Əli. Şah kim? Həzrəti Peyğəmbər. Yahu deyib bir-birinə uydular. Yahu yəni ya Allah. Ya mənhu deyəndə təam qoydular. Cümlə məxluq yemədilər, doydular. Qaldı məcmeylər dolu qabaqda. Neçə sirri gördüm, sir qaldı aşkar. Səxavət əhlini yandırmadınar. Salavatla işlər hər tükan bazar. Qaldı məcmeylər dolu qabaqda. Necə ki, Seyrəzim deyir, əzbərim mimi Muhammeddir, şuarım salavat. Neyləyim, mən belə dərs almışam ustadımdan. Əhzab surəsinin 56-cı ayəsini deyir, Bəqərə surəsinin 157-ci ayəsini deyir. Bunlar Qur'anla yaşayıblar. Klassiklərimiz, aşıbların üstü kitab olub. Ələsgərə nişan verən almanı deyəndə həmən o yuxuda gəlir, axırda nə deyir? Deyir, necə satmaq olar? Dünyada əl çəkmə sövmü səlatdan. Söm oruca deyərlər, salat namaza deyərlər. Təmiz ver qalmasın xumsu zəkatdan. İldə qazancımı 5-dən biri xumsdur, ondan biri zəkatdır. Ələsgər, xof etmə, xof yəni qorxu. Qorxma, Ələsgər, xof etmə, pul isiratdan. İrəhbərdir Cənab-ı Əli qabaqda. İmam Məhəmməd Baqir Əleyhisselamın hədisidir. İslam dini çox təməllər var, amma əsas bu 5-in deyirlər də. Namaz, İmam Baqir Əleyhisselam buyurur, 5-ci imamımız. İslam dini 5 təməl üzərində qurulub. Namaz, hər bir müsəlman gündə 17 rükət namazın qılmalıdır. Mənim ürəyim düzdür, mənim qəlbim düzdür. Allah Səhədi Şiraziyə rəhmət eləsin, deyir, namaz qılmayana borç vermə aman, acılıqdan şikayət etsizə də aman. O Allah borcunu vermirsə, əgər bəndənin borcunu denicə verir. Ay bacı, Allah Peyğəmbərin boynundan götürməyib. Kövsər surəsi Quranın ən kiçik surəsidir. O neyməti ki, Allah Teala Peyğəmbərə verdi, buyurdu ki, 108-ci surədir, Bismillahirrahmanirrahim, İnnə ətaynəkəl kovsər, biz sənə kovsər atayələri, Peyğəmbər də lazımdır da buna bir təşəkkür eləyə. Allah deyər, fəsallili rabbikə vənhər, Rəbbin üçün namaz qıl və qurbanlıq ver. Peyğəmbəri oradan Allah azad eləməyib. O, elə biz namaz qılırıq ki, qəlbimiz üzrə olsun da. 17 rükət namazı hər bir insan qılmalıdır. Səhədə ona görə deyir ki, namaz qılmayana borç vermə aman, acılıqdan şikayət etsizə də aman, o Allah borcunu vermirsə əgər, bəndənin borcunu denecə verər. Gülüstanında gətirib bunu səhədə. İkinci oruc. Hər bir sağlam insan Ramazan ayında bir ay Allahın əmrinə tabi olmalıdır. Necə ki, Füzuli babamız deyir, ol pərivəş kim məlahət mülkünün sultanıdır, hökm onun hökmüdür, fərman onun fərmanıdır.
Səni yaradan Allah'a sən tabi olmalısan da, ona da nə vasitə ilə tabi ola bilərsən? Bir əqidəvi vasitələr var, onlar peyğəmbərlər və imamlardır. Bir də əməli vasitələr var. Onlar namazdır, oruçdur. Üçüncü imam Baqir əleyhissalam buyurur, xümsü zəkatdır, dördüncü həcdir Allah'ın evi. Beşinci deyir, vilayətdir. Vilayət bunların açarıdır. Yəni, bir insanın əqidəsi düz olmasa, əməllərinin heç birinin dəyəri yoxdur. Həm də olsun Allah ki, mən ağlım kəsəndən, gözüm görəndən Allahu Muhammed Ali demişəm. 12 imamı Həzrət Abbas'a üst tutub Xudaya bəli demişəm. Ustadlar ustadı, ustad pirinə, Allahın sağ əli Mirac şirinə, göydə bölünəni yerdə yerinə düz tutan Əliyə vəli demişəm. Fatimə-i Zəhraya qurbandı canım. Heydəri kərrarım, şahı mərdanım. Mən Zəki İslamam, şöhrətim, şanım. Əzəldən Əlidir, Əli demişəm. Allah bizi Əlidən ayrı salmasın. Necə ki, dədə Ələsgər deyir. Ələsgərə nişan verən almanı, İslam edən qəmbərlə salmanı. Musiya öyrədən Turra kəlməni, Cəbrailə ustad olan yəli. Cəbrail vəhy mələk olub, Həzrəti Peyğəmbərə vəhy gətirib. Necə ola bilər Həzrət Əli əleyhissalam, Cəbrail əleyhissalama ustad ola bilər? Bir möhtərzə daxil edib söz deyim. O zaman ki, Allah Taala aləmi yaratmazdan öncə, hətta Adəmin xilqətindən qabaq ki, bunu bizim oxuyan dövr ustadlarımızdan biri də buyururdu. Adəmin xilqətindən də min il qabaq Allah Taala Cənab-ı Cəbrail əleyhissalamı yaradır və bundan sual edir. Sən kimsən, mən kiməm? Deyir, sən, mən mənəm. Qanadları yanır, düşür bir cəzriyə, 70 min il orada qalır. Bunun ən gözəl izahın Seyyid Əbülqasim Nəbati verir. Bir dənə təsdisində. Deyir ki, Ruzi əzəl Cəbrəildən ta ki həq etdi sual. Sən nə kimsən, mən kiməm? Söylə cavabım olmalal. Dedi, sən, mən mənəm. Ot tutdu, yandı pərubal. Mültəci oldu bu ismə ta ki rəf oldu bəla. Şahi Mərdan, Şiri Yazdan, Heydəri, Düldül Səvar, La Fəta illa Əli, La Seyfa illa Zülfüqar. Qutarıb. İndi Dədə Şəmşirdə də bu cür var. Deyir, ya Əli səndən ibarət doğru, məhzəb doğru, din yaradıcı bir Allahdır Cəbrailə sən dedin. Rəsul Əkrəm ilə Miraçda birinci yedin, canımı qurban demişəm, ol şahı mərdana mən. Bizim klassik ədəbiyyat, aşıq ədəbiyyatı dolu deyil o hikmətli sözlərlə. Yəni, Əhl-i Beytin yolu doğru yoldur, Dədə Ələsgər də bu yoldan yapışıbdır. Ona görə bütün ömrün Şah İsmail Xətai kimi, Füzuli kimi, Nəsimi kimi o yola sərf edin. Əhl-i Beytə. Əhl-i Beytə, Əhl-i Beyt, aşıq Ələsgər yaradıcılığının ana xəttin. Əhl-i Beytə məhəbbət təkir. Nəinki Aşıq Ələsgərin, Aşıq Qurbanıda da belə var, Xəstə Qasımda da var, Növrə Simanda da var, Abbas Tufarqanlıda da var. Mən Abbas Tufarqanlı aşıq ədəbiyyatının nəsimisi bilirəm. Allah and olsun. Bilirsən Abbas Tufarqanlı, o otururlar 90 min kəlmədə doludur camın, iç ginən qırxlardan, al ginən kamın, istəyirsən bişə qalmayan xamın, eşqin kürəsində giryan dedilər. Bir dükancı gördüm, müdam oyaqdır, məhşər günü möminlərə dayaqdır, şəriyyət, təriqət, mərifət haqdır, əsr həqiqətin mənzilgahı var. Bunlar hardan gəlib? Deməli, bunlar bağlana biliblər aləmi ələsdə. O aləmdən bunlar alıb yazıblar. Buna görə bəli, bizim aşıq ədəbiyyatında onların ana yaradıcılığının ana xətti Həzrət Əliyə və övladı Əliyə məhəbbət təşkil edir. Hacı, Dədə Ələsgərin bir deyimi var. Adım Ələsgərdir, mərd-i mərdanə. 12 şəyirdim işlər hər yanə. Burada Aşıq Ələsgər 12 şəyirdim deyərkən nəyi nəzərdə tutur? Bilirsiniz, Xəyala xanım, bir neçə il bundan öncə, yəni 2016-cı il idi, internetdən mənə bir dostum çatdırdı ki, bir dənə yazı paylanıb internetdə. Misir Əl-Həzər Universitetinin müəllimlərindən biri, əslən Şafii məzhəbindəndir, doktor Ən-Nəcdi. Bu, Quran ayələri, surələri barədə təhqiqatlar aparıb və Quran-ı Kərimdə Əl-Yomu kəlməsinin, yəni gün kəlməsinin 365 dəfə gəlməsi və yaxud da Şəhru sözünün, yəni 12 ay sözünün 12 dəfə gəlməsi və yaxud da İmam kəlməsinin Quran-ı Kərimdə 5 dəfə İmam-ı Mubin, 7 dəfə Əyimmətun, yəni cəm şəkilində gəlməsi və bu, müqəddəs bir rəqəmdir, 12 rəqəmi. Və eyni zamanda da bizim bildiyiniz kimi 5 dənə Ülül Əzm Peyğəmbərimiz olub ki, şəriyyət sahibləri Həzrəti Nuh Nəciyullah əleyhissalam ki, 12 onun canişini olubdu, özündən sonra davamçısı olubdu. Həzrəti İbrahim Xəlilullah əleyhissalamın ki,
12 dənə ardıcılı olubdu. Eyni zamanda Hz. Musa Kəlimullah əleyhissalamın 12 nəfər canişini, yəni ardıcılı olub. Ondan sonra Hz. İsa Ruhullah əleyhissalamın havariyonları və Hz. Peyğəmbərimizin də 12 canişini ki, yəni Hz. Əlidən İmam Zaman Ağaya qədər bunlar var. Bu dədə Ələsgərdədir fəqət bu kəlmə. Ki ona görə də aşıq ədəbiyyatının zirvəsi hesab olunur. Nə Qurbanidə bu söz yoxdur, aşıq Qurbanidə, nə Miskin Abdalda yoxdur bu söz, nə məsələn aşıq Abbas Tufarqanlıda yoxdur. Mən bir həvəskar kimi, ha, mən üzr istəyirəm, tədqiqatçılar bəlkə də rast gəliblər, amma yoxdur. Yəni ki, nə Xəstə Qasımda, onların böyük ruhlarından üzr istəyirəm, nə Türk dünyasında, məsələn, Yunis Emre, aşıq Veysel Şatıroğlu, bunların yaradıcılığından məlumatım var da, heç birində bu kəlməyə rast gəlməmişəm. Adım Ələsgərdir, mərdi mərdana, 12 şəhərdim, işlər hər yana. Bu ilahi tərəfdən bir höccət kimi, yəni məsuliyyət sahibi kimi istiqamətlənən adamın sözü ola bilər ki, yəni bu, o sənətin, sirlərin, o 12 nəfər özündən sonra gələn şəhərdləri öyrədə, onların da əsas məqsədi, yenə deyirəm, hədisi səqələyini diri saxlamaq, Qur'an və əhli beyt. Çünki kim nə danışır, özü bilər. Amma mən bu nəticə deyəm ki, Dədə Ələsgər əgər haqq aşiqdirsə, haqq Allahdırsa, aşiq odur. Onun bir beyti var, deyir ki, adım Ələsgərdir, əslim göyçəli, Ələsd aləmində demişəm bəli, həm aşıqam, həm dərvişəm, həm dəli, canım gözəllərin yol qurbanıdır. Gözəllərdən məqsəd kimdir? Gözəllər eşqinə düşdüm, nə çox cövrü cəfa gördüm, o zülmü görməsin kafər ki, mən bəxti qara gördüm. Bu gözəllər 12 imamdır. Dədə Ələsgər də o imamların sərvəri Həzrəti Əli Aleyhisselamdan və onun başqa şeirlərində də var, 12 imamdan danışıbdır. Dədə Ələsgərin 12 şəhərdə olmağı həqiqətdir. Amma bunların kimdən ibarət olmağını onu biz bilmirik. Mənim bir dənə Dədə Ələsgər 200 qrupunda mən fəaliyyət göstərən vaxtlar bir Araz müəllim var idi. O belə şeyləri çox dəqiqliklə bilir. Mən ondan xahiş elədim ki, bunu üzə çıxardın siz ki, bu sahənin mütəxəssisisiniz. O bir neçə dənə mənə adları göndərdi, dedim mən işləyəcəm. Mən onların içində fəqət ikisinə qəlbimdə yəqinlik tapdım ki, Növrəs İmanınan, yəni Aşıq Nəcəf ola bilər bu 12 şəhərdən ikisi. Qalanları ola bilər, Aşıq Hüseyin Şəmkirlidə ola bilər, məsələn Aşıq Hüseyin Bozalqanlıda ola bilər, indi barədə ixtilaflar var. Ola bilər Dədə Ələsgərin, məsəl üçün o yaşa da mən o qədər durum deyim ki, böyük-böyük ustadlar, məsəl üçün alimlər görsən, təzə Quran dərsinə gedənə gedir ona 28 hərif öyrədir. Burada heç bir qəbahət yoxdur ki, Aşıq Ələsgər özündən neçə yaşa, kiçiyə gələ ustadlıq eləyir. Burada qəbahət bir şey yoxdur, o Aşıq Ələsgərin böyüklüyüdür. Bir dəfə mənə dedi ki, siz çox danışırsınız ki, Füzulini İmam Hüseynin əyəklərinin altında basırıblar, bu Füzuli üçün təhqirdir, nədir, nədir, belə-belə bir pavosuna danışdı. Dedim ki, Füzulinin vəsiyyətidir o. Ucaldın qəbrimi, ey bidərdlər səngi məlamətdən, ki qəbrim məlum ola dərd əhlinə ol əlamətdən. Məzarım üstə qoymun mil, əgər küyündə can versən, qoyun bir sayə düşsün qəbrimə o sərvi qamətdən. Füzuli İmam Hüseynin böyüklüyünü bizə tanıtdırırdı. Ki mən Füzuli özümü onun əyəklərinin altına məsləhət bilmişəm. Yəni, sən məndən böyük olmayasın ki, İmam Hüseynin qapısına daşırsan. İnnəl Hüseyin misbahuluda və səfinətun nəcad. İmam Hüseyin hidayət çırağı və nicad kimisidir. Kim bu çırağın dalınca gedir, o cəmiyə minirsə, xoş alınır. Onun da bileti bu dünyada satılır. Orada o biletlər olmayacaq. Çalışasan, ildə 2 ay Allah bu cəmini dolandırır ki, biz o cəmiyə bilet alaq. Çünki Dədə Ələsgərdə də var, deyir, Həsən Əli Müçtəba çoxdur şövkəti, ərşin quşvarəsi, quşvarə yəni qısırğa, yerin ziynəti, məhşər günü darda qoymaz ümməti, əsxər qucağında Şah Hüseyin gəli. Xaliq iləm yəzəl vahid əl yekda qudrətindən kəmal verib mənə pay. Oxu əlif, qayin eylə haqqı say. Əlif əbcətdə birdə qayin mindir. Min bir, yaxşı, arif seçər əbcəd ilə cəməli. Günahım dəryadır, özüm qanmışam. Dədə Ələsgər özün günahkarı bilir. Dədə Ələsgərdən danışanlar deyir, mənim nə günahım var? Deyir, günahım dəryadır, özüm qanmışam. Tutduğum işlərə peşman olmuşam.
Püştü pənahına daldalanmışam. Adım Ələsgər Rəslim Göysəli. Bundan gör bu nə deyir. Ona görə də Dədə Ələsgərin 12 şəhərliki var. Adları da yəqin ki var. Amma onun mütəxəssis lazımdır ki çıxarda özə. İnşallah gələn verilişlərdə Araz müəllim mənə kömək eləsə, növbəti verilişdə mən onu da sizə çatdıram ki bu 12 şəhər kimdir? Hələlik mənim qəlbimdə. Ola bilər ki onların 12-si də saz götürüb çalsın. Ola bilər bunun 6-sı el şairi olsun, 6-sı əsas o da söz çalsın. Fəzlullah Nəyimi deyirdi, söz olmasaydı mövcudatı tanımaq mümkün olmazdı ki. Yəni baxın hər peyğəmbərin zamanında Allah Taala hər peyğəmbərə kifayət qədər ləli cavahirat versəydi dövründə qalardı. Amma Füzuli kimi bir şəxsiyyət Qurana baş əyir deyir, mən bir gözəl süfrə açdım sözdən əhli aləmə. Mən bir gözəl süfrə açdım sözdən əhli aləmə. Ondan min zövq artıran hər dürlü nimət düzmüşəm. Süfrəmə hər bir qonaq gəlsə xəzalət çəkmərəm. Fərqi yox, ya türk gəlsin, ya ərəb, yaxud əcəm. Kim gəlir gəlsin, aparsın hər nə istər xatiri, qurtaran nimət deyil, süfrəmdən olmaz heç nə kəm. Füzulilərdən minlər də var. Amma Quran bir dənədir. Haqdan, ədalətdən yaranıb Quran, yaşayıbdır, yaşayacaq hər zaman. Ona görə Dədə Ələsgərin o 12 şəhərinin vəzifəsi Quran və Əhl-i Beyt, Peyğəmbərin. Çünki o iman gətirib Peyğəmbərə. Özü də deyir, Ələstudan bəli deyən Sübhanə baş indirər, Məhəmmədə nazil olan Qurana baş indirər. Bir yeri də var orada deyir, Ələstudan bəli dedim, Sübhanə yalvarıram. Ələstudan bəli dedim, Sübhanə yalvarıram. Məhəmmədə nazil olan Qurana yalvarıram. Məzhəbim İmam Cəfərdir, Kəbədir qibləm mənim. İqrarımda möhkəm olam, imana yalvarıram. Deməli, bunun yolu budur da. O şəhərdinə də bunu öyrədər də. Bu nöqtəyi nəzərdən o 12 şəhərdi olub, özü də onların hamısı birbaş ya İmam Zaman ağanın nümayəndəsindən bəhrələniblər. İndi də bəzi sözlər var, mən danışa bilmirəm. Ya da ki, birbaş Dədə Ələsgərdən onlar o proqramı alıblar və ömürlərinin axırına qədər çatdırıblar. Ola bilsin, bugün də müəyyən insanlar var, biz tanıya bilmirik. Ona görə Füzuli deyirdi, nə qədər sən kimi bir qönsə dahanım yoxudur, ey pəri, heç bu qədər ahu fəğanım yoxudur. Nə qədər ki, deyir, İmam Zamanı görməmişdim, heç fəryadım da yoxuydu. Amma gəldi, Füzuli rindi şeydə oldu. Həmişə xalqa rüsvadır, sorun kim, bu nə sevdadır, bu sevdadır. Yəni, gəldi çatdı ki, mən başqa bir aləmin, cismən sizin araz deyəm. Amma ruhəm, mənim ruhum böyük bir yerləri dolanır. O aləmləri dolanır ki, onu mən açıb danışa bilmirəm də. Yəni, ani didarə fəda din etmişəm, tən etməyin, mən görən ruxsarı Məryəm görsə İsa'dan geçir. Onlar görürlər nə var, nə yox. Məsələn, indi bəyək Fatmiyyə Zəhra salamullahi aleyhədən danışdıq. Məryəm aleyhissalamın bir dənə İsa'sı vardırsa, Həzrət Fatmiyyə Zəhranın 11 oldu, qurbanı deyirdi, 11 oğlu var idi bir anası, nur ilə doludur onun əzası, məqribdən məşriqə gəlir sədası, dillərdə söylənir, ya Murtuza Əli, nurani dediyin nur mərifətdir, Mədinə dediyin bizim tərəfdir, qurbanı deyir, ağam əsli ərəbdir. Ağalar ağası ya Murtuz Əli, gəlirlə, Peyğəmbər türk olub, Həzrət Əli türk olub. Ə, qardaş, milliyə söhbəti yox deyib, ümmət söhbəti var. Biz müsəlmanıq, Allahu Muhammədə Əli deyib, qibləmiz də birdə, aşıq isvən diyar, dəyişir zaman, milləti qırdırır, çoğul, kör şeytan. Dünyada bir olsun əhli müsəlman, müsəlman xalqının bir qibləsi var. O qiblədə də Həzrət Əli dünyaya gəlib. Seyid Əzim dedi, qiblədən dönərəm, amma Əlidən dönmərəm. Çünki Əlidən dönmək bədbəxtçilikdir də. Düzdür. Dar günümdə yetiş dağda ya Şahi Mərdan ağa. Bu sözləri də Dədə Ələsgər deyib. Bəli, bu Dədə Ələsgərin çox müəmmalı bir müxəmməsidir. Özdə mən buna şərh yazmışam. Deyim ki, burada belə çox da mətləblər var, yəni həqiqətən çox böyük mətləblər var. Ümumiyyətcə, aşıqlar Həzrət Əlinin, bu cür ki, mən eşitmişəm, Həzrət Əlinin 1000 dənə adı var. 1000 dənə. Binə məsidinin axundu mənə danışırdı. Binədə İmam Cəfər Sadiq məsidinin axundu. Deyirdi, bir nəfər dedi ki, Cövşən Kəbir duasındakı 1000 dənə ki, sifət Allahda var. O 1000 sifəti mən sabit eləyərəm ki, Həzrət Əlidə də olub. Əli Allah deyir. Biz əstəxurla, o niyyətimiz böyük. Bəli. Amma Allah Əlidədir. O ərəbi bir şairi var, mən üzr istəyirəm mütəxəssislərdən, deyir, Ha əliyyum bəşərin keyfə bəşər, Rəbbuhu fihi təcəlli və zəhər.
Agah ol, Əli bəşərdir, amma necə bəşərdir? Rəbb onda təcəlli və zuhur elədi. Əli ilə biz tanıdıq, o Şəhriyar deyir, Əli humayi rəhmət, nə dəlilsən xudaya, ki xudadan özgə sayan nə ki var edər himayə. Əgər aşinayı həqsən, Əli ilə aşina ol, Əli ilə olmuşam mən könül aşina xudaya. Kim Əli kimi elə bir əcaib oğul yetirdi ki, şərəf gətirdi şühədayı Kərbəlaya. İmam Hüseyin Ağadan danışır. Yəni bu Şahi Mərdan, Şiri Yazlan, Heydəri Düldür Savar, Şahi Qəşəmşəm, Dədə Ələsgər Yarazımda kifayət qədər var. Bayaq da dedim bir neçə yerdə. Bu isə böyük bir müxəmməsdir. Beş bənddən ibarətdir. Sırf usul edini burada və bir sıra yerlərdə də o aləmlər ki, şəriyyətdən çıxır, təriqətə gedir, mərifətə gedir, həqiqət aləmin dolanır, bir də qayıdır gəlir təzdən şəriyyət aləminə. Yəni, çox belə bir müəmmalı bir divan idi. Amma mən bunun üstündə müəyyən qədər işləmişəm. Çox sağ olsun, filoloji üzrə fəlsəfə doktoru Mirzə Vərağadan da bəzi şeylər, tövsiyələr almışam bu barədə. Və onun birinci bəndində deyir ki, dar günümdür yetişdada, ya Şaha Mərdan ağa, nitq ver meydan içində qoyma sərgərdən ağa. Füzuli deyir, nitqi verdinsə gözəl söz söyləmək də lütfi qıl. Nitqim var, sözüm yoxdur. Adam var, yaxşı nitqi var, amma elmi yoxdur. Adam var, yaxşı elmi var, amma nitqi yoxdur. Bunların hər ikisi qüsurdur. Amma Dədə Ələsgərdə ikisi də var idi. Həm yaxşı nitqi var idi, həm yaxşı sözü var idi. Ona görə onu da Həzrət Əldən almışdı. O mənbiyə minnətdarlıq eləyir. Dar günümdür yetişdada, ya Şahı Mərdan ağa, nitq ver meydan içində qoyma sərgərdan ağa. Həm əlisən, həm vəlisən, həm səxisən, həm səxa, həm dildə zikrimsənsən, həm əzbərdən ağa. Zikr o əliyin ibadət, əlini zikr eləmə ibadətdir. Şah İsmail Xətai müridlərinə deyirdi, əlini sevmək saadətdir. Bu saadətdən özü məhrum eləməyin. Məndə bir şey yoxdur, nə var əlidədir? Mən də onun hesabına, əgər məndə bir ətir bilirsinizsə, o əlidəndir. Əlidəndir. Dədə Ələsgər istəyir bunu deyə. Gəlir, deyir, dar günümdə yetişdada, ya Şahı Mərdan ağa, nitq ver meydan içində qoyma sərgərdən ağa. Həm əlisən, həm vəlisən, həm səxisən, həm səxa, həm dildə zikrimsənsən, həm əzbərdən ağa. Can fəda qıldım yoluna, ya əmir əl-müminan. Əmir əl-müminin ləqabını nə vaxt Həzrəti Peyğəmbər verdi Əliyə? Qədir Xumda. Ondan başqa heç bir imamın qabağında biz Əmir əl-müminin, düzdür olar möminlərin əmridir. Amma biz deyirik, Əşhədü ənnə Əmir əl-müminin. Əliyyən və Əliyyullah. Bəli, mömin. İlk mömin sayılan hər kəsin ünvanı Əlidir, Hacı Sultan ağa deyir də, mömin sayılan hər kəsin ünvanı Əlidir, təqvada mükəmməl olanın canı Əlidir. Çünki həmmam kimi bir şəxsdə təqvanın mərhələlərin deyəndə də həmmam can gətirə bilmədi də bir Fəxrəddin Zəfakiş var. Deyir ki, piri meyxana verən badeyi nabın feyzi can fəda etməyə vadar elədi həmmamı. Çünki də o sözləri işitdi, dayana bilmədi. Bunun şəhərdə Vüqar Nakəm yazdı ki, təsiri kəlmən sənin həmmamı bican elədi. Təlim etdi bizlərə şiyən nədir təqva əli. Bizə göstərdi ki, təqva nədir? Bizə çatdı da o. Can fəda qıldım yoluna, ya əmir əl-möminan. Tutdun rəsulun rahını, xatəmin aldın nişan. Meyraza gedir, meyrastan danışır. Yunisə munis olub, Nuh'a oldun gəştiban. Xızr ilə irfanə girdin, sirrini etdin nihan. Nur paçın zülməti göstərdi hər yerdən ağa. Bunları mən açıb danışsam, bugün gərək oturaq burada. Günahkar kəmtər qulunam, qəbul eylə duamım. Zahir sənsən, batin sənsən, du cahanın imamı. Yet dağda şahı qəşəmşəm, darda qoyma İslamı. Təbdil olub fani dünya, gəz dolanır nizamı. Mərd idi xilas eylə böhtəndən şərdən ağa. Şahı qəşəmşəm də Həzrət Əlinin bir adıdır. Onun da böyük bir cəryanı var. Mənbələri ilə tapmışam, qoymuşam yerinə. Möminlərin pənahısan aləmlərin sərvəri. Fəht etdim billur əzəmin neçə tilisimləri. Əntərə zərbət vuranda lərzə saldın yerləri. Ol xudadan əmr olundu, Cəbrəyəl tutdu pəri. Şəninə afərin əhsən, gəldi göylərdən ağa. Sırf Xeybərin fətindən danışır. Səmimə bir səda yetdi, səmi qulağa deyərlər. Səmimə bir səda yetdi, bu xəbərdən qorxuram. Əndamıma lərzə düşüb, yer və yerdən qorxuram. Sağ dəstimdə xeyr əməlim, dəst fars dilində ələ deyərlər. Sağ dəstimdə xeyr əməlim, solda şərdən qorxuram. Həm sinnən, Yasin Həzrəti Peyğəmbərin adıdır. Yes. İmam Cəfəri Sadiq əleyhissalam buyurur.
ki Yasin sallallahu aleyhi ve aleyhi ve sellem vel Kur'anil Hakim and olsun hikmet dolu Kur'an'a imam buyurur son ki iki ayet bu Yasin'den məqsəd Hazreti Peygamber'in olduğunu bildirir. İnneke leminel murselin ala siratin müstəqim. Sən seçilmiş Resullardansan və doğru yolun üzerindesin. Bu İmam Sadiq aleyhisselamın hədisidir ki, təfsir alimleri de yazıblar. Buyurur ki, səmimə bir səda yetdi. Bu xəbərdən qorxuram. Qiyamətin xəbərindən da əndamıma lərzə düşüb yer bə yerdən qorxuram. Sağ dəstimdə xeyr əməlim, solda şərdən qorxuram. Həm sinnən, yəni Peyğəmbərdən, həm sirattan, ilk dənə sıratıq müstəqim İmam Sadiq aleyhisselam buyurur ki, əmir əl-müminindir. Bir yerdə deyir Qurandır, bir yerdə deyir biz əhli beydi. Heç təzad da yoxdur. Təzadı da yoxdur ki, ziddiyyət təşkil edir. Həm sinnən, həm sirattan, həm məhşərdən qorxuram. Məhşərin də sahibi kimdir? Həşr günü Allah hesab kitab götürəcək. Həm sinnən, həm sirattan, həm məhşərdən qorxuram. Kəsmə zərrə iltifatin qul ələskərdən. Ağa, orada lütfu, mərhəmətimi mənim üstümdən götürmə. Necə ki, bu dünyada mənə lütfu, mərhəmət göstərdin. Ona görə mən tanındım. Dədə ələskərin vaxtında nə qədər aşıqlar olub. Amma gör nə qədər Qur'ana və Əhl-i Beytə bağlı olub ki, çox sağ olsun ölkə başçısı da ki, 2019-cu ildə böyük filosof şair Nəsiminin, Seyid İmadəddin Nəsiminin siz orada iştirak elədiniz. 650 illiyi və Dədə Şəmşirin 125 illiyi, bu yılda 2021-ci il Şeyx Nizami Gəncəvinin və Dədə Ələsgərin. Şeyx Nizami Gəncəvinin 880 illiyi, Dədə Ələsgərin 200 illiyi. Bu bizim Azərbaycan üçün çox böyük bir milli mənəvi dəyərlərimizə verilən dəyərdir ki, Allah sərəncam verənləri salamat eləsin inşallah. Hacı, sonda bir sualım olacaqdı. Dədə Ələsgərin 12 imamı olan eşqi bəllidir. Amma o 12 imama aid bir tilavət də yazmışdır. Bu haqda sadəcə bir məlumat istərdik biz. Nə deyə bilərsiniz? Təşəkkür edirəm Xəyalə xanım. Dədə Ələsgərin bəli, belə bir tilavətini mən bir şair dostumdan eşitdim. Deyirdi ki, hələ Sovetlər Birliyi dövründə Bakı kətlərində Əlağa Vahidin və Dədə Ələsgərin bir tilavətini oxuyarmışlar. Biz adətən yas mərasimlərində Şeyx Bəhayəddinin Amulinin bir dənə tilavəti var. İlahi bin Nəbiyyin Ərəbiyyin və Rəsulün Mədəni. Bunu adətən biz oxuyuruq belə. Mücrüm Kərimin var belə Ya Rəbb bizi sən Əhməd-i Muxtara bağışla. Damad-ı Nəbi Fatih-i Xeybərə bağışla. Belə bir tilavət də var. Amma Dədə Ələsgərdə və Əlağa Vahiddə olan tilavətləri düzü mən adlarını eşitmişəm. Amma mən həmən o şəxsə ki, o şairə müraciət edərim və bunu səsinə göndərdim. Ki, Dədə Ələsgərin 12 imama yazdığı belə bir şeiri var. Bəlkə bunu deyirsən, amma dedi, yox, bu tilavət deyil və söz də verib mənə ki, tapacaq. Da indi bilmirəm. Tilavət, yəni bağışlanma, yəni burada 12 imamın və yaxud da 14 məsumun adı gəlir. Dədə Ələsgər burada 12 imamdan yazıb. Deyir ki, özü çox maraqlı yazıbdır. Yəni, ilkinə Quran ayəsini gətirib, Bismillahirrahmanirrahimi, birbaş ondan sonra da şəriətin banisi, din sərdarı Həzrəti Peyğəmbərdən deyil, birbaş bizi bağlayır vilayət ipinə. Ki, yəni, bir insan istəyə Allahı tanıya, gərək imaməti tanıya. Diqqət edirsən, yəni o cür bağlayıb, özü çox gözəl yazıb onu. Bismillahirrahmanirrahim deyib, sidq ilə çağırıram Şahı Heydəri. Qeyzə gəlib bir əlində götürdü 80 min batmanlıq dəri Xeybəri. Həsən Əli Müstaba, aləmə rəhbər, Hüseyni şəhiddi, Şafi-i Məşər. İmam Zeynalabdin dilimdə əzbər, qoymadarda mən zəlili müstəri. Məhəmməd Baqirə var iltimasım, İmam Zəfərə bağlamışam xilasım. Borçluya zamindir, Musi ikazım, qurtarıbdır dardan çox zəlilləri. Qərib İmam Rıza Xorasan şahı sidq ilə çağıran heç çəkməz ahı, Məhəmməd təqidə aləm pənahı, ona qurban dedim bu cani səri. Əliyən nəqidə aləmdə əla, bir səri min dərdə olub mübdələ. İstəyirsən müşkül işin həll ola, sidq dillə çağır Həsən Əsgəri. Meytinin şəninə gəlibdir ayat, isminə möminlər verir salavat. Yömmül ərasətdə etmə xəcalət, yandırma odlara qul Ələsgəri. Mən bunu ona göndərdim. Dedi, yox, hacı, bu deyil.
Mənim eşitdiyim tilavət bu deyil. Dedim, heç olmasa müəyyən qədər yaddaşında, dedi, o vaxtlar mən körpə uşağıdım, aparırdı atam, eşidirdim. Amma söz verib ki, tapacaq, mən Dədə Ələsgərdə 12 imamına bağlı sırf bir dənə bu şeirim bilirəm. Amma Pənzi Tənali abıya yazıbdı, məsəl üçün, ya Həzrət Əlin özü haqqında bayaq dedim. Yəni, bir sözünən, yəni Aşıq Ələsgər 12 imamçı olub da. Yəni, bu 12 imamı sevib, məzhəbini də açıq deyib. Məzhəbim İmam Cəfərdir, Kəbədir qibləm mənim. Kim gedir, nə axtarır, özü bilər, mən o Dədə Ələsgəri tanıyıram, o Aşıq Ələsgəri tanıyıram, o Aşıq Ələsgərin haqqındakı prezident sərəncam imzalayıb, o Aşıq Ələsgər Allaha, Peyğəmbərə, 14 məsuma bağlı olan bir Dədə Ələsgər olub və Quran və Əhl-i Beyt, Quran və 14 məsum bunları bizə çatdırıb. Və o 105 il ömründəki, ona deyirlər neçə yaşından, indi bilmirəm 40 yaşında mı vergi verilib, biraz tez mi vergi verilib. Amma bunu bilirəm ki, ona ilahi vergi veriləndən sonra onun bir dənə missiyası olub, o da haqqın kəlamının bir növ şeiriyyət üzərində çatdırmaq. Seyrəzim də bu cür olub. Hətta Seyrəzimin bir müxəmməsi var. Orada deyir ki, Allah mənə əmr eləyir ki, əgər şeir vasitəsilə bu rəsulluq məqamın yerinə yetirməsən, məşərə cavab verməli olasın. O bugün rədifli müxəmməsindəki neçə bənddir, 37 bənddir nədir? Onun bir 22 bəndim biz Müqəddəs Zilhiccə bayramı kitabında mən orada Kamillik bayramı qədər xum orada verdim. Yəni deməyim odur ki, Dədə Ələsgərin yəni bu tilavətində bir daha bizə göstərir ki, mən 12 imam aşıqıyam, onları da mənə sevməyə Allah əmr edib. Həmən o vilayət ayəsidir. Bəlliq ayəsidir, İkmal ayəsidir, hamısı bax bunun içində var. Həl-Əta surəsidir, hamısı bax bu divanın içində, həmən bu qoşmanın içində üzr istəyirəm. Oturub bu tilavətin içində mən işləsə əgər bunu, saatlarla hər bir beytinin altında mən Qurandan da, yəni o yekə analıq kimi olmasın, o öyünmə kimi olmasın, yəni sözüm var hədislərdən və rəvayətlərdən gətirəm, subut edəyəm ki, Dədə Ələsgər burada nə deyir? Onları da yazmışam, yəni qısa şəkildə də olsa yazmışam. İnşallah məqalə şəkilində Allah qoysa çap oluna verir, istifadə edəyəsiz. Amma mənim, yəni Allah qismət eləsə, Allahdan da arzum odur ki, ya 12 imam eşqinə, ya 14 məsum eşqinə niyyətim var ki, Aşıq Ələsgər 200 belə bir kitab bıraxam və orada 14 dənə, yəni niyyətim də var əgər yaza bilsəm, 9 dənəsi ki, hazırdır məqalənin. İnşallah ikisi çap olunub da qəzetlərdə, mətbuatlarda, internet səhifələrində qoyulub. 7-si də yarım çıxdı, bəzi şeylər var ki, üstündə işləyirəm. Ondan da başqa istəyirəm ki, bir 5 dənə də Allah ömür versə, yaşasam əgər inşallah, onları da cəmləyəm. Amma bunları burada 2 dənə sualında, yəni bir o dar günümdə yetişdirdi ya Şahı Mərdan ağa, bir də o Bismillahirrahmanirrahim deyib sidqlə çağıram Şahı Heydəri, bunları şərh eləmişəm. Artıq bunlar məqalə şəkilində var. Bir dənə lazımdır ki, nəzər oluna ki, hansı yerlərdə kəm kəsir var, bunlar düzələ. Bu qədər. Çox sağ olun, hacı. Dəvətimizi qəbul eləyib studiyamıza gəldiyiniz üçün təşəkkürlərimizi bildiririk. Təşəkkür edirəm. Mən də sizə minnətdarım. Var olasınız. Bugünkü qonağımız Qarabağ müharibəsi əlili qazi, ilahiyyatçı hacı Seyyid Həsən Hüseyni idi. Danışdığı sözün qiymətini bilə, kəlməsindən ləli gövhər süzülə, məcazi danışa, məcazi gülə, tamam sözü müəmmalı gərəkdir. Bugünkü Hikmət Baxçamızın bağbanı Aşıq Ələsgərdən söhbət açdıq. Gələn görüşlərə dək deyirik, sağ olun, salamat qalın.